Salam dostlar, bugün nəyim sizlərlə kanal incələməsinin birinci bölümündə hansısa bir kanalı incələyəcəyik. Siz yorumlarda yaza bilərsiniz hansı kanalı incələyək. Amma mən Rəşad Bağıyevi tutdum fikrimdə, onu incələyək. Yəni ki, bu pis bir video deyil. Yəni baxın, 218 videosu var, 16.031 abunəçisi. Amma burada 16.154 yazılır. Hər nəysə. Hə, özüm də ona abunəyəm. Aha. Bu, yəni bu pisləmək deyil bir kanalı. Mən onu daha da yaxşı edirəm. Azərbaycanın ən, mən deyərdim, ən yaxşı bir oyunlar belə. Baxın, axırıncı videosu meşədə bir gün. Oyunlar, challenge-lar videosudur. Məncə ən yaxşı da elə bu. Baxın, çox qəşəng videoları var. Hə, 218 videosu var. 16.154 abunəsi var. Ən çox izlənmə burada da baxın, hərəsindən bir cür var izlənmə. Bu marketə zır paket atdım. Buna elə hamı baxır, açılan kimi 23K abunəsi var. Görək bunun, deyək bunda da 23K, yolun ortasında jim elədim. O, kukuruzla çim ən çox, baxın, buna baxın, dilənçidən 20 qəpik istəyib. Ona isə, oha, 2000 manatlı maşınıma 195K baxış var. 195.000. Çoxdur. Çox videosu var. Buna baxın. Bu arada çox yaxşı videolar çəkir. Baxın, bu dünyanın ən böyük stres çaxını düzəldir. Klaviatura dünyanın ən sürətli yazma rekordunu qırmaq istəyib. Sonra bir manata professional mikrofon düzəldib. Küçədə sorğular. Bu arada Maarif Bağıyev tanıyırsınız, bilmirəm. O da güclü bir youtuberdir. Onun dayısı oğlu da Qubada qalır. Ona qışqırtma yapıb. Çox yaxşı. Sonra McDonald's-dan burger alıb KFC-də yiyib. KFC 5 qəpik boyda kiçik stres çağı çəkib. GTA-lar oynayır ən çox. Saçını keçəl edəcəm deyib 10.000 like gəlsə. Buna baxaq. Hər kəs salam dostlar, mən Rəşad, bu gün sizlər dostlar. Dedim, gördüyünüz kimi yeni bir videoda qarşınızdayım. Bu video digər videolardan fərqli vaxtı olacaq. Vaxtı qurtardı. Yəni ki, necə deyim, demişdi ki, saçımı sıfıra vurduracaq. Vaxtı qurtardı, bilmirəm. İndi buna 10.000 like gəlsə, saçımı sıfıra vurduracaq. Ona görə mən like atdım, qoyun olsun. Maraqlı görsəniz. Yaxşı mahnıları var. Benjamin'i çəkib. Nəsə dostlar, nə deyim, incələdiyi yaxşı bir kanaldır. Gələcəkdə istəyirəm o 1 milyon abunələrə getsin. Hamı ona uğurlar hazırlayır. Burada YouTube mağazin yazılan var. O da yaxşı bir video qoyub, onu oxumuşam. Gən onu da sizə göstərim. İncələmə birinci bölümü tutarsın. Rəşad Bağıyev, YouTube mağazinin yeni bölümünə xoş gəldiniz. Bugün Azərbaycanın iki YouTube kanalını müqayisə edəcəyik. Elə isə qarşılaşma başlasın. Rəşad Bağıyev Azərbaycanın balaca YouTuberidir. Özü bir gənc hanəni saslanlı Kerim Demir olmasa da YouTube-da çox gözəl addımlarla irəliləyir. Tamerlan isə YouTube-a atdığı ilk yarışma videosundan sonra yumurta cəzalı sallaşma yarışması. Yumurta cəzalı sallaşma yarışması. Sallaşma. Sallaşma sözü yoxdur. Sallaşma haqqında. Sallaşmadan pis. Mahnısını da yaxşı qoyur. Neysə, çox aydınlandır. Tamerlan sallaşma videosundan sonra oyun videoları, sonra isə challenge-lı zarafatlı omegleri videolar atmaqdadır. Abunə Rəşad noyabrın 24-ü 2012-ci ildə YouTube-a daxil olmuşdur. 201 videosu olub, 8478 abunəsi var və ümumilikdə 852.000 izlənməsi var.
Tamerlan isə sentyabrın 1-i 2015-ci ildə YouTube-a daxil olmuşdu. 97 videosu olub, 2522 abunəsi var və ümumilikdə 314 min izlənməsi var. Rəşad Aylıq 3367 abunə qazanır. Tamerlan isə 1034 abunə qazan. İzlənmə. Rəşad Aylıq 439 min izlənmə qazanır. Tamerlan isə 181 min izlənmə qazanır. İndi isə iki YouTube kanalının 18 iyunda atdıqları videolara nə qədər baxış sayı gəlib onlara baxaq. Rəşadın oyunda Tamerlan babaya çox az gəlir. İndi baxın, 3000 gəlir. Baxış sayı gəlib. Baxın. Tamerlanın isə Duzbu Challenge adlı videosunu. A, Duzbu Challenge-i mən də çəkmişəm. Nəsə, bu videodan Rəşad bir sorğalama 100 abunə qazanır. Əgər Rəşad eyni temp ilə gedərsə bir aya qalmaz 10 min abunə, 4 aydan sonra isə 20 min abunə olacaq. Tamerlan isə günlük ortalama 30 abunə qazanır. Əgər Tamerlan eyni temp ilə gedərsə 2 aya qalmaz 4 min abunə, 5 aydan sonra isə 7 min abunə olacaq. İzlədiyiniz üçün çox sağ olun. Bu məqamda isə yeni açdığım Instagram hesabımı da izləməyi unutmayın. Hə dostlar, bundan belə qənaətə gəldik ki, Tamerlan Babayev, yəni ulduz parıldısa, heç mən ona baxmıram, bunu abunəsi də deyiləm. Yəni ki, heç nədə, o bilir heç nədir. Rəşaddan başqa hamısı heç nədə. Mənə abunə, əgər Rəşadla mənim aramda qalmışsa, gedin Rəşada abunə olun ki, Azərbaycanın kanalları gəlsin. Sağ olun, salamat qalın. Gələn videolarda və kanal incələməyində görüşənədək.